Bilirsiniz, cənab prezident, biz danışırıq və mən sanki susamışam. Yanımızda çay var. Bilirəm nəyi nəzərdə tutursunuz. Bilirəm. Bayaqdan ona baxıram. Sizin şərəfinizə. Sizin şərəfinizə. Həqiqətən də ləzizdir. İlk dəfədir ki, Azərbaycan çayının dadına baxıram. Doğrudan? Bəli, stəkan çox gözəldir. Bunun nə olduğunu bilmək istəyirəm. Bəli, bu milli stəkandır. Bilirsiniz, onun forması zənnimcə armuda bənzəyir. Beləliklə, stəkanın forması əslində çayın isti qalması üçün nəzərdə tutulub. Çünki adətən biz çayı çox qaynar içirik. Anladım. Beləliklə, çay soymur. Stəkanın bu forması aşağı hissəni qaynar saxlayır. Anladım. Əlbəttə ki, bu forma dada əlavə rəng qatır. Lakin mən Çində çayın o qədər də qaynar verilmədiyini görmüşəm. Bu elədir? Bizdə də çay çox qaynar verilir. Ola bilsin ki, siz qonaq olduğunuz üçün onlar sizə zərər dəyməsin deyə çay qaynar vermirlər. Çünki çox nəzakətli və ehtiyatlı davranırlar.